antiparazit verirəm mən. Ha. O artıq bəli göbələklərə qarşı gedir. O müəyyən bakteriyalara, viruslara və bütün növ qurtlara, yəni onlara təsir göstərir. Məhv edir onları, daha doğrusu müəyyən məsələn 4 qutu qəbul etdikdə, 3 qutu qəbul etdikdə onları bir 20 gün bağırsaq təmizlənir, köp də aradan götürülür və müəyyən o diskomfortlar da aradan götürülür. Və ondan sonra da verirəm həmin artroz yığımı. Artroz yığımında ümumiyyətlə oynaqlarda olan həm iltihabi proseslərə kömək edir, həm də bədəndə toplanmış şlakları, duzları orqanizmdən təmizləyir, yığıntıları, çöküntüləri. Görünür virus həm də bir növ iltihabı orada nəsə əmələ gətirib oynaqlarda. Çünki onu da müalicə eləmək lazımdır. Yəni artroz onların hamısına kömək edir. Və hamı da razı qalır. Yəni qəbul edən deyir, oynağım da ağrısı keçdi. Müəyyən özümü yaxşı hiss eləyirəm. Yeriməyim də yaxşıdır. Ona görə bax bu cür təmizləmə sistemində mən istifadə edirəm. Əlbəttə ki, sedativ yığımla birlikdə və axşam səhər axşamda mütləq sakitləşdirici, özünün bitki mənşəli həbləri varsa ondan istifadə eləsin. Yoxdursa bizim sedativ yığımdan.